Bugün Heydər Əliyev mərkəzində xüsusi qayğıya ehtiyacı olan uşaqlar üçün ikinci Fərqli Fərdlər Konqresi öz işinə başladı. Bu il konqresin mövzusu autizmdir. Fərqli Fərdlər Konqresi ictimaiyyətin diqqətini autizm mövzusuna maksimum dərəcədə yönəltmək, valideyn, mütəxəssis və pedaqoqlar arasında dialoq quraraq dövlət tərəfindən müəyyən edilmiş inklüziv cəmiyyətin genişləndirilməsi təmayülünü dəstəkləməyə yönəlib. Konqresin rəsmi hissəsində çıxış edən İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin direktor müavini Şükür Eyvazov qeyd etdi ki, uşaqların sağlamlığı çox vacib məsələlərdən biridir. 23 regionda ümumilikdə biz 2 milyondan yuxarı vətəndaşımıza icbari tibbi sığorta çərçivəsində xidmət göstəririk və o vətəndaşlarımızın 28% bizim uşaqlardır. Ayrıca qeyd etmək istəyirəm ki, uşaqlara 18 yaşda kimi uşaqlarımıza göstərilən tibbi xidmət tam ödənişsizdir. Və İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin tərkibində yaradılan tibbi ərazi bölmələrinin idarə etmə birliyi, yəni təbib dediyimiz quruma 3000-dən yuxarı tibb müəssisəsinin idarə edilməsi havalə edilmişdir ki, onların arasında icazə versin mən bunu artıq bir-bir söyləyim. Uşaq bərpa müalicə mərkəzləri, uşaq poliklinikaları, uşaq xəstəxanaları, psixoloji, psixonevroloji uşaq evləri və digər tibb müəssisələri vardır.